İstirem dilber icrem onun ile. Bu da bir gecedi ya Tebrizliler. İstirem dilber icrem onun ile. Gondola gözler icrem onun ile. Gondola gözler icrem. İsteyem dilberi görem, isteyem dilberi görem ondan öle. İsteyem dilberi görem ondan öle. Gondola gözleri görem ondan öle. Gondola ondan öle. Ey düşen elleri beden. Cah buna yalvar ey, cah buna yalvar. Cah bu kardeşe yalvar ey, cah bu kardeşe yalvar. Ey düşen elleri beden. Ben uzak düşmüşem vatan. Ne seni ne Hüseyin'i gördüm. Tut haber müşküle düşen. Sen dedi, sen dedi, derdinin devası bacı. Sen dedi, bunu da deyip yine de ne okuyacağım sana diye sen bu meclis kurtarmayacak bu gece. Sen dedi, derdinin devası bacı. Gelmesin xarular əzab. Gelmesin xarular. Mən ölüm bu cür əli qoynunda dayan. Mən ölüm deyə bu cür əli qoynunda dayan. Hamız yasiyəsiz. Dedi Hüseyin. Dedi Hüseyin. Allah ne olacak bu meclis? Senden sonra ne cülde sefa var ne çemende. Ey çaş öleydim seni mektelde görende. Zeynep ben neye kaldım? Zeynep ben niye kaldım? Ben demeysem ben mektelde seni görende öleydim. Ben niye kaldım? Ha, hikmeti var. Kaldım ki verem hatama peymanı alasta. Kaldım başıma çül tökeler nageler üstte. Deyim ya yok. Kaldım ki sepem yollara göz yaşımı kardeş. Kaldım senin eşkinde yaram. Qaldım sənədi həsrəti sinəmdə yazam mən. Qaldım tükəyə balama qəbr qəbr. Ey vay aman, ey vay aman, ey. Aman, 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 aman. Çəş, bir də deyərəm. Qaldım sənədi həsrəti sinəmdə yazam mən. Yorulmayıpsuz. Kaldım, kaldım çürüken yapalama. Kabir kazan ben. Kaldım veline kalmak ölümden beter oldu. Zehra'nın evinde göz açan derbeder oldu. Zehra'nın evinde. Buraya meriz vardı. Aya Belfa senin adın geldi. Bilafasilə mərizləri də doğrudan ha, hər yerdə görmüşəm Əbəl Fəzadı gəlmək həman mərizi olanlar da tapılı. Qaldım, qaldım bəlinə qalmaq ölümdən bətər oldu. Zəhranın evində göz açan dərbədər oldu. Sən İmam Hüseyin məclisə dəymin ha. Məclisə dəymin ha, heyfdir ha, indiyə qutarmışdım. Bu məclis bu cür tufanı qutara bilməyəm. Ey kaş, ondan arz eyledi. Ey kaş o günler mene sen yaver oleydun. Kol bağlı perestuler ve şehper oleydun. Ey kaş oleydun yaham ellerde kalan da.
Şöyle ucalıp heymemizi tüstü yalanda. Birin de diyeceğim. Ey kaş olaydın sen ürəhlər sıxılanda. Yorgun balalar at kabağında. Yıxılanda.